Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Dayanacağa çox yaxın bir məsafədə 2 mərtəbə 4 otaq 65 min manat. Hündür və quru ərazi, 2 mərtəbə 4 otaq 65 min manat. Dayanacaqdan 50-60 metr məsafədə yerləşir. Evimizin fasad görünüşüdür. Daxil olaq evə, gəl. Evdə təmir işləri təzə yekunlaşıb. Bu səliqəsizliyə fikir verməyin, təmizlənir, alıcıya tam səliqəli formada hazır verilir. Deməli, bura bizim giriş hissəsidir. Bu hissələr döşəmə istipoldur. Burada sanitar qovşağıdır. Bax, bu arxa hissədə sanitar qovşağıdır. İşıq yanmadığı üçün hal-hazırda bir balaca qaranlıqdır. Birinci mərtəbədə qonaq otağı, baş tərəfi mətbəx, studiya tipli bir otaqdır. Geniş formada, yəni iri bir formada, hansısa bir 30-35 kvadrat olar. Qalxaq ikinci mərtəbəyə. Deməli, ikinci mərtəbəyə qalxırıq. İkinci mərtəbədə yaxın gəl, iri, geniş yataq otağının biri. Tam formada çək. Burada sol tərəfdə uşaq yataq otağı və burada digər bir iri yataq otağı. İri yataq otağı. Hər iki yataq otağı iridir. Bir dənə uşaq yataq otağı var. 2 mərtəbə 4 otaq. Dayanacağa çox yaxın bir məsafədə yerləşir. 65 min manat. Sənəd bələdiyyədir. Evlə bağlı əlavə sual olarsa, evə gün ərzində baxmaq istəsəniz, aşağıda bizim əlaqə nömrəsi var. Qeyd edim ki, bu ev kreditlə satılmır, ancaq nağd şəkildə satılır. Evlə bağlı sual olsa zəng edə bilərsiniz.